Hacıqabulda ağır yol nəqliyyat hadisəsi baş verib, xəsarət alanlar var. Təfərrüat bir qədər sonra. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərlərin əsas buraxılışını təqdim edirik studiyada Bəsti Qasımovadır. Əvvəlcə anonslara nəzər salaq. Təcil yardım gəlmir. Taksi sifariş eləyirik, gəlmir. Ümidimiz bu 70-ci ildən qalan avtobusdur. Vətəndaşlar 42 ildir asfalt döşənməyən küçədəki acınacaqlı vəziyyətdən danışdılar. Avtomobil aşdı, 4 uşaq xəsarət aldı. Hacıqabulda ağır yol qəzası. Türkiyə polisindən əməliyyat, 36 nəfər saxlanıldı. İndi isə təfərrüat ilə. Sumqayıtda 42 ildir asfalt örtüyü döşənməyən yol təsəvvür edin. Və burada yaşayan vətəndaşlar bildirirlər ki, küçənin bu vəziyyətinə görə heç təcili yardım da gəlmir. Əməkdaşlarımız sözü gedən ərazidə olublar, izləyək. Sumqayıt şəhərinin Qurd dərəsi yaşayış massivi Məmməd Səid Ordubadi küçəsində yaşayan sakinlər yollarının bərbad olmasından şikayətlənirlər. Onlar iddia edirlər ki, dəfələrlə aidiyyatı qurumlara müraciət etsələr də onların şikayətlərinə baxılmayıb. Cəmaat narahatçılıq eləyir yola görə, maşın işləmir də. Toz, tozana. Yoldan istifadə eləyəndə, məsəl üçün, aylıq nə qədər maşına xərç qoyursunuz siz? Hər gün remont. Hər gün remont. Hər gün remont eləyir. Hər gün remont. Hələ bir dəfə əməlli başlı bu yola baxan olmayıb. Üçüncü yola dayanacağı qədər, bir dəfə 82-83-cü illərdə yüngül varı tünik asfalt, atxod asfalt qaşınmadan veriblər. Ondan sonra gəlib eləyən yoxdur. Dəfələrlə şikayətlər olunub. Bələdiyyə də burada yaşayır. Ona da gidiyəndə deyir ki, mənim nə var burada, nə gəlir əlimə eləyirəm. Praktik olaraq 20-ci ildən 24-cü ilə qədər dəfələrlə bələdiyyə icra hakimiyyətinə müraciət eləmişəm. Mavin Kərimovun köməkliyi ilə Koroğlu küçəsindən çıxan asfalt qırıntıları bura döşəndi. Lakin o keyfiyyətsiz olduğu üçün bugünə qədər hamı sıradan çıxıb gedibdir. İndi yol həqiqətən bərbat vəziyyətdədir. Təcil yardım gəlmir. Taksi sifariş eləyirik, gəlmir. Ümidimiz bu 70-ci ildən qalan avtobusdur. Orada burada yağmalar var. Qışda onun padnoşkasından su dolur içəri. Yayda da toz torpaq qırır. Nəvələri məktəbə apara bilmirik. Qocası var, xəstəsi var. 6-dan 7-dən sonra bura marşrut ümumiyyətlə işləmir. O qədər bu yolları tanıyırlar ki, oca gəlmirlər bura. Neynəməliyik biz? Ucqar kətlərə gedirik, rayonlara gedirik. Maşallah, yolları şüşə kimi gözəl. Biz də istəyirik, bizim yollarımız belə qəşəng olsun. 21-ci əsrdir, olmaz belə. Sumqayıt Bələdiyyəsi şəhərin yol infrastrukturunun daha da optimallaşdırılması məqsədi ilə 2024-cü il üçün geniş tədbirlər planı hazırlayıb. Həmin plana əsasən, cari il ərzində şəhərdə təmirə və ya geniş miqyaslı asfaltlamaya ehtiyacı olan yollara asfalt örtüyü çəkiləcək. Belə ki, Qurd dərəsi yaşayış masivindəki problemli yollarında mərhələli şəkildə asfaltlanması nəzərdə tutulub. Hacıqabulda xəsarətlə nəticələnən ağır yol qəzası baş verib. Belə ki, Volkswagen markalı minik maşını idarə etmədən çıxaraq aşıb. Hadisə zamanı xəsarət alanlardan 4-ü uşaqdır. Hacıqabulda xəsarətlə nəticələnən ağır yol qəzası baş verib. Volkswagen markalı minik maşını idarə etmədən çıxaraq aşıb. Hadisə zamanı 4-ü uşaq, 4-ü isə böyük olmaqla 8 nəfərin müxtəlif dərəcəli xəsarət aldığı bildirilir. Yaralılardan 6-sı Şirvan şəhər xəstəxanasına çatdırılıb. Xəsarətləri yüngül olan sürücü və bir sərnikinə isə hadisə yerində tibbi yardım göstərilib. Kətdən gəldim, Şilyan, Kürdəmirdə, Şilyan kəndində. Maşının roğu başlarında, torpağa idarə etmək. Elə bir ki, şişədən tullanmışdı orada, düşüb oraya, oradan tapmış ağa. Maşından çölə çıxı. Yoldaşım da ortaya düşmüşdü. İlkin ehtimala görə qəzaya yüksək sürət səbəb olub. Faktla bağlı araşdırma aparılır.
Narkotiklərin qanunsuz dövriyyəsinə qarşı mübarizə tədbirləri çərçivəsində İran vətəndaşına narkokuryerlik edən şəxslər saxlanılıblar. Faktla bağlı araşdırmalar davam etdirilir. Sosial şəbəkə vasitəsilə tanış olduqları İran vətəndaşından narkokuryerlik edən iki nəfər saxlanılıb. Hacıqabul rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlərlə rayon sakinləri Ruslan Həsənov və Elşən Manofov tutulub. Həmin şəxslərdən çəkisi 2 kilograma yaxın heroin və marixuana aşkarlanıb. Araşdırmalar zamanı hər iki şəxsin narkokuryerlik etdiyi, onlardan aşkarlanan narkotikləri qabaqcadan təyin olunan yerə çatdırmalı olduqları müəyyən edilib. Bu ayın 14-ü İran vətəndaşından sosial şəbəkədə tanış olmuşam, yazıb mənə WhatsApp vasitəsilə, mənə narkotik atacağını söz verib, bir saat qəsəbəsinə. Getmişəm, narkotik vasitəni götürdüm, polis əməkdaşları mənə tutub. İranlı şəxs yazdır sana, bir saatda nə şəfatı var idi. Dedi, gəlin götürüm, atmışam oraq. Gəldi götürməyə, polis əməkdaşları tutdular bizə. Faktla bağlı araşdırmalar davam etdirilir. Ümumi orta təhsil üzrə sonuncu buraxılış imtihanı keçirilib. Dövlət İmtihan Mərkəzindən bildirilib ki, ilkin məlumatlara əsasən 2 nəfərdə mobil telefon aşkarlandığı, bir nəzarətçi isə köçürməyə şərait yaratdığı üçün imtihandan kənarlaşdırılıb. Baş verən qayda pozuntuları protokollaşdırılıb və araşdırma aparılacaq. Dövlət İmtihan Mərkəzi tərəfindən bugün ümumi orta təhsil səviyyəsi üzrə sonuncu buraxılış imtihanı keçirilib. İmtihan 25 şəhər və rayonda təşkil olunub və 46 mindən çox şagirdin iştirakı nəzərdə tutulurdu. İmtihan keçirilən şəhər və rayonlarda 203 imtihan binası, 3500-dən çox imtihan zalı ayrılıbdır. İmtihanların idarə olunmasına 600-ə yaxın imtihan rəhbəri və ümumi rəhbər və 4000-dən yuxarı nəzarətçi müəllim cəlb olunubdur. İmtihanda 17 nəfər sağlamlıq imkanları məhdud şagirddə iştirak edib. Bu şagirdlərin rahat şəkildə imtihan verməsi üçün imtihan binalarında xüsusi zallar ayrılıb. Orqanizm funksiyalarının 81-100% pozulmasına görə, yəni birinci qrup gözdən ərillər üçün müəyyən edilmiş şəxslərə isə fərdi nəzarətçilər təyin edilib. İlkin məlumatlara əsasən 2 nəfərdə mobil telefon aşkarlandığı üçün bir nəzarətçi isə köçürməyə şərait yaratdığı üçün imtihandan kənarlaşdırılıbdır. Hər iki halla bağlı baş verən qayda pozuntuları protokollaşdırılıbdır və Dövlət İmtihan Mərkəzi tərəfindən araşdırma aparılacaq. Bugündən etibarən Dövlət İmtihan Mərkəzində həm imtihan protokollarının, həmçinin cavab vərəqlərinin emalına başlanılacaq. Bu imtihanda da yazılı cavab tələb edən açıq tipli tapşırıqlar var. Onların yoxlanılması bir qədər vaxt tələb etdiyindən imtihan nəticələrinin yaxın 4 həftə ərzində elan olunması nəzərdə tutulur. İmtihanda istifadə olunmuş test tapşırıqlarının bura aiddir qapalı tipli tapşırıqlar və kodlaşdırıla bilən açıq tipli tapşırıqlar. Onların düzgün cavabları sabah gün ərzində Dövlət İmtihan Mərkəzinin saytına yerləşdiriləcək. Eyni zamanda qeyd edeyim ki, imtihan başa çatandan sonra iştirakçılara sual kitabçalarına özləri ilə aparmağa icazə verilib. Türkiyə xüsusi xidmət orqanları İslam Dövləti terror qruplaşması ilə əlaqədə şübhəli bilinən 36 nəfəri saxlayıb. Bu barədə Türkiyə Daxili İşlər Nazirliyinin rəhbəri Ali Yerlikaya məlumat verib. Türkiyə polisinin keçirdiyi Bozdoğan 27 əməliyyatı ilə IŞİD-lə əlaqəsi olan 36 şübhəli saxlanılıb. Bu barədə Türkiyənin Daxili İşlər Naziri Ali Yerlikaya X hesabında yazıb. Ölkənin 4 vilayətində keçirilən əməliyyatlar çərçivəsində IŞİD terror təşkilatı ilə əlaqədə şübhəli bilinən 36 nəfər saxlanılıb, deyə paylaşımda deyilir. Türkiyə Daxili İşlər Nazirliyinin məlumatına görə, son bir il ərzində terror təşkilatının 3000-dən çox tərəfdarı saxlanılıb. Ukraynada uzun müddətdir orduya qadınların çağırılması məsələsi müzakirə olunurdu. Belə ki, yeni qanun layihəsi ilə artıq xanımlar da ordu istirahatlarına çağırıla biləcəklər. Bu isə Kiyev sakinləri tərəfindən birmənalı qarşılanmayıb.
Ukraynada uzun zamandır müzakirə olunan kütləvi səfərbərlik haqqında qanunun qadınların ordaya cəlb olunması bəndi ixtisar olunmaqla qəbul edildikdən sonra Müdafiə Nazirliyi yeni təşəbbüslə çıxış edib. Belə ki, Ukrayna cəbhəsində ehtiyac yaranarsa, qadınlar da orduya səfərbər ediləcək. Bugün Ukrayna silahlı qüvvələrində müqavilə əsasında xidmət edən və ya müəyyən kateqoriyalar üzrə səfərbərlik çərçivəsində cəlb olunan qadınlarımızın sayı təxminən 45 min nəfərdir. Təbii ki, qadınların sayı daha çox olacaq. Bugün ölkədə qadınların sayı kişilərlə bərabərdir. Hərbi komissarlıqlar qadınları qeydiyyat almağa hazırdılar. Xüsusən də müəyyən kateqoriyalar olduğu üçün, məsələn, tibb və ya kiber təhlükəsizlik sahəsində təhsili olanlar əslində müqavilə ilə hərbi qulluqçu ola bilərlər. Qadınlar üçün səfərbərlik və ya Ukrayna silahlı qüvvələrində xidmət könüllüdür. Qadınlarımızın gücü və potensialı çox böyükdür. Onlar bunun öhdəsindən gələ bilərlər. Mən qadınların səfərbərliyə cəlb edilməsində qorxulu bir şeyin olduğunu düşünmürəm. Mən ixtisasca əczaçıyam. Əczaçılar da hərbi mükəlləfiyyətlidir. Buna baxmayaraq, qadınlar ölkəni rahat şəkildə tərk edə bilərlər. Yəni, onlar hərbi mükəlləfiyyətli olub-olmamasından asılı olmayaraq ölkəni tərk edə bilərlər. Hesab edirəm ki, qadınların səfərbərliyə cəlb edilməsi ilə bəzi dəyişikliklər ola bilər. Məsələn, onlar təlimlərə cəlb edilə bilərlər. Ya da 18-25 yaşlı qadınlara hərbi hazırlığın keçirilməsi mümkündür. Düşünürəm ki, ilk tibbi yardımla bağlı kurslar təşkil olunarsa, müsbət dəyişikliklərə nail oluna bilər. Qadınların səfərbərliyi ilə bağlı qanun qəbulu təklifi var və əslində biz buna çox mənfi yanaşırıq. Kişilərimiz öldü. Ona görə də nə edəcəyimi bilmirəm. Mübarizə aparacaq adam yoxdur. Etiraz etmirəm. Amma mənim cəmi 18 yaşım var. Biraz daha yaşamaq istəyirəm. Çox da sakit həyat yox əslində. Amma mənə veriləni yaşayıram. Mən psixoloq kurslarına yazıldım ki, hərbiçilərə yardımım dəysin. İndi də hazırda ən azı psixoloq kimi orduya getməyə hazıram. Hərbi psixoloq kimi istənilən briqadada xidmətə hazıram. Ümumilikdə qadınlar üçün rəsmi səfərbərliyin elanına gəlincə, məncə bu könüllü olsa yaxşıdır. Çünki kimsə uşaq dünyaya gətirməlidir və bizim milli varlığımızı yaşatmalıdırlar. Mən bunu çox normal qarşılayıram. Əgər bizdən Ukraynanı müdafiə etmək tələb olunarsa, deməli müdafiə etməliyik. Oraya getmək lazım gələcəksə, gedəcəyik. İstər qızlar, istər oğlanlar, müdafiə edəcəyik. Hazırda atam və babam döyüşürlər, ölkəmizi müdafiə edirlər. Atam yaralanıb, ona görə də mən hazıram. Ümumiyyətlə, Ukraynalı qadınların səfərbərliyə tam hazır olub-olmamasına gəlincə, məncə bu 50-nin 50-yədir. Bir qismi hazırdır, bir qismi yox. Qeyd eləyək ki, yaz aylarının ilk günlərindən Ukrayna müharibəsində vəziyyət yenidən aktiv fazaya keçib və hava hücumları kəskin intensivləşib. Yeri gəlmişkən, Amerika Birləşmiş Ştatları Nümayəndələr Palatası Ukrayna, İsrail və Tayvana 95 milyard dollarlıq yardımın göstərilməsi və Rusiyanın dondurulmuş aktivlərinin Ukraynanın xeyrinə istifadə edilməsi ilə bağlı qanun layihəsini qəbul edib. 2 ildir davam edən qarşı durmada bu, Ukraynaya göstərilən misli görünməmiş yardım hesab olunur. Birləşmiş Ştatların Nümayəndələr Palatası Amerika Birləşmiş Ştatlarının müttəfiqləri olan Ukrayna, İsrail və Tayvana hərbi dəstək, eləcə də Rusiyanın dondurulmuş aktivlərinin müsadirə olunaraq Kiyevə verilməsi barədə qanunu təsdiqləyib. Qanun layihəsinə görə ABŞ Ukraynaya yardım üçün 61 milyard dollar ayıracaq. 26 milyard dollar İsrailə, daha 8 milyard dollar isə Tayvan və Hind Sakit Okean regionuna gedəcək. Bundan əlavə qanun layihəsində Rusiyanın aktivlərinin müsadirəsi, o cümlədən, suveren aktivlərin çıxarılmasının qadağan edilməsi, dondurulmuş aktivlərdən istifadə etməklə Ukraynaya kompensasiyanın ödənilməsi səlahiyyətləri və aktivlərin Ukraynanın bərpası üçün istifadə edilməsi ilə bağlı müddəalar var. NATO Ramstein Flag 24 adlı yeni təlimlərə başlayır. Çoxşaxəli taktiki tədbir sentyabrın 30-undan oktyabrın 11-nədək Peloponnes yarımadasının qərb hissəsində keçiriləcək.
NATO Ramstein Flag 24 adlı yeni təlimlərə başlayır. Çox şaxəli taktiki tədbir sentyabrın 30-dan oktyabrın 11-nə dək Peloponnes yarımadasının qərb hissəsində keçiriləcək. Bu barədə UK Defence Journal online nəşri məlumat yayıb. Məlumata görə təlimlər 13 müttəfiq ölkə arasında keçiriləcək və hava, dəniz və qurudan müdafiə taktikasını təkmilləşdirmək məqsədi daşıyır. Manevrlərə qırıcılar, quru qoşunları, dəniz qüvvələri və xüsusi təyinatlarla yanaşı 140-dan çox təyyarə cəlb ediləcək. Danimarkada ölkənin ikinci ən böyük hava limanı olan Billund Beynəlxalq Hava Limanında bomba təhlükəsi yaşanıb. Bu barədə məlumatı yerli media yayıb. Bildirilib ki, hadisə ilə bağlı bir nəfər şübhəli şəxs qismində saxlanılıb. Danimarkada ölkənin ikinci ən böyük hava limanı olan Billund Beynəlxalq Hava Limanında bomba təhlükəsi yaşanıb. Bu barədə məlumatı yerli media yayıb. Xəbərdə bildirilib ki, hadisə ilə bağlı bir nəfər şübhəli şəxs qismində saxlanılıb. Xəbər yayıldıqdan sonra hava limanı boşaldılıb və uçuşlar ləğv edilib. Polis komandiri Michael Weiss açıqlamasında bildirib ki, evakuasiya sakit və fəsadsız ötüşdü. Reyslərin yaxın günlərdə bərpa edilməsi gözlənilir. Michael Weiss belə deyib. Qeyd edək ki, yerli medianın iddialarından biri də silsilə terror ehtimalıdır. Belə ki, bundan bir qədər əvvəl havalimanının yaxınlığında əyləncə mərkəzində bankomat partladılmışdı. Hadisələr arasında bir neçə saat fərqin olması belə bir variantın ortaya çıxmasına əsas yaradıb. Və sonda. Bir ildən çox müddətdə koronavirusun 50 mutasiyasına keçirən yaşlı kişi həyatını itirib. Hadisə Amsterdamda baş verib. Bild nəşrin yaydığı məlumatda bildirilib ki, həmin şəxs 2022-ci ilin fevralından bu günə dək nə az, nə çox düz 613 gün müddətində xəstəliyin daşıyıcısı olub. Bir ildən çox müddətdə koronavirusun 50 mutasiyasını keçirən yaşlı kişi həyatını itirib. Hadisə Amsterdamda baş verib. Bu barədə Bild nəşri məlumat yayıb. Bildirilib ki, həmin şəxs 2022-ci ilin fevralından bu günə dək 613 gün müddətində xəstəliyin daşıyıcısı olub. O, omikron ştamına yoluxub və tibb müəssisəsində müalicə alıb. Həmçinin onun xəstələnmədən əvvəl infeksiyaya qarşı bir neçə dəfə peyvənd olunduğu da qeyd edilir. Mərhumun bədənindəki virus cəmi 3 həftə ərzində COVID-19 əleyhinə dərman aktiv maddəsinə uyğunlaşaraq mübarizə aparmağa başlayıb. Prosesi araşdıran alimlərin fikrincə, bu, dünyada ən uzun müddət davam edən koronavirus xəstəliyidir. Belə hörmətli tamaşaçılar, bu saada çatdıracaqlarımız bunlar idi. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace P2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Telekom, Bak Telekomda 10-cu, CityNet-də 18-ci, Connectivity-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 8, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Sağ olun, sağlıqla qalın.